Heydər Əliyev gəldi, bu mənbərin dibində oturdu. Bizimlə bərabər prezidentimiz Heydər Əliyev Təzəpir məscidinə gəlib və öz ürək sözlərini inşallah sizə deyəcək. Qabaqcadan öz minnətdarlığımı bildirmək istəyirəm və dünyadan gedən bütün şəhidlərimizin haqqında bir səlavat çevirək. Allahumma salli ala. Və ondan sonra durdu və çıxış elədi. Hörmətli bacılar, qardaşlar, Azərbaycanın əziz evlatları, bugün bizim müsəlmanlar üçün matəm günüdür, aşura günüdür və bugün biz dinimizə adət-ənələrimizə sadiq olaraq məscidə toplaşmışıq və haqq-ədalət yolunda şəhid olan Həzrət Hüseynin xatirəsini yad edirik. Allah